Kürdəxanı qəsəbə sakini olan xanım Nizami rayon polis idarəsinə şikayət edib. Hər şey gənc qadının küçənin ortasında tanışı ilə cinsi əlaqədə olmasından sonra baş verib. Qadın şikayətində göstərib ki, avqustun 12-sində gecə saat 23 radələrində 2 il əvvəl tanıdığı 30 yaşlı Azad Namazovla Qara-Qarayev prospekti 122 saylı binanın qarşısına gəlib və orada onunla cinsi əlaqədə olub. Bundan sonra Azad Namazov onun içərisində 480 manatlıq qızıl, mobil telefon və 20 manat olan çantasını götürərək qaçıb. Faktla bağlı cinayət məcəlləsinin soyğunçuluq maddəsi ilə cinayət işi başlanılıb. Bir TV kanalına abunə olmağı unutmayın.